Aşpazlıq bir sənətdirmi? Əlbəttə sənətdir. Bəzən deyərlər ki, sənət deyil, sənətkar ol. Ən əsası odur ki, əgər bir yemək bişirən bir insan bir sənət sərgiləyir. Doğrudur, bəzi insanlar var, bunu sənət kimi görməyənlər daha doğrusu, demək ki, bu işin sirrindən xəbərdar deyildir. Əgər dahi bir şəxsləri, dünyaca ünlü bir şəxsləri və ya normal bildiyin bir insanları rahatlıqla o ləzzətə dada gətirə bilirsə, demək ki, bu ləzzətdir və sənətdir. Çünki əgər bizim evdə anamız yemək bişirirsə, bu yeməyə daimi özləyib və istəyiriksə, bir o sənətdir. Sənət sözü ümumiyyətlə bəzi yerlərdə var, lazımsız yerlərdə istifadə olunur. Amma məncə, əsl peşəkar aşçı elə sənət sahibidir. Çünki sənət olan aşçı, yəni bu işi bilən insan, bir aşçı heç vaxt boş qalmaz, yəni qazancsız qalmaz. Mütləq hər kəs sənətini uğurlu bilirsə, o sənətkardır. Sənətkar elə məncə bir aşbazdır.